Bu il Azərbaycan da ilk Qədir gecəsidir. Buna pey açılışmasında Qafqaz Müşərmanları İdarəsinin sədri Muavin Elvan Nurullayev bildirib. Onun sözlərinə görə bu il ilk Qədir gecəsi mayın 1-dən 2-yə keçən gecəyə təsadüf edir. İlk Qədir gecəsi Ramazanın 18-ci günündə olur. Bundan əlavə Ramazanın 23 -si may, 25 -si may və 26-cı günləri 9 mayda Qədir gecələri olacaq. Həmişə Qədir gecələrində insanlar məscidlərə toplaşaraq birgə ibadətlər, dualar edirdi. Bu il yenə də pandemiyə dördü davam etdiyi üçün məscidlərdə toplaşmaq imkanı yoxdur. Bu səbəbdən insanlar dədə gecəsini də öz evlərində ailələri ilə keçirə, dualarını, ibadətlərini edə bilərlər. Daxili İşlər orqanlarının əməkdaşları tərəfindən aprelin 30-da respublika ərazisində 5 nəfər akut koronavirus xəstəsi ictimai yerlərdə aşkar edilərək saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən xabərə görə polis əməkdaşları onlarla izah edici söhbətlər aparıb epidemiya prosedurları gözləməklə yaşadıkları evə qayıtar. Bu barədə müvafiq səhiyyə qurumları məlumatlandırılıb.